Salam Günəş TV-nin daimi və dəyərli izləyiciləri. Güney Azərbaycan, Quzey Azərbaycan və dünyanın dörd bir yanında bizi izləyən soydaşlarımız, hər vaxtınız xeyir olsun. Dostlarla Birgə proqramında yenidən bugün qarşınızdayıq. Amma bugün çox maraqlı bir hadisə olacaq burada. Çünki burada studiyamızda gənclərə türklər demiş ki, taş çıxaran bizim çox dəyərli aktyorlarımız var studiyamızda. Mən onları istəyirəm sizə təqdim edəyim. Vaqif Kərimov və Əjdər Zeynalov, çox xoş gəlmişsiniz. Azərbaycanın çox dəyərli və yaraşıqlı aktyorları. Necəsiniz? Çox sağ olun. Hələ mənə yenə kim belə kompliment deyən olmamış. Qətiyyən kompliment deyil. Çox sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Siz gözəl bir ifadə işlətdiniz. Güney, Quzey. Həmişə belə deyək də, Türkiyədən söhbət düşəndə, yəni bunu ulu öndərimiz deyib, biz də onun davamçılarıyıq. Bir millət iki dövlət deyir. Amma biz bir millət elə bir dövlətik. Güney, Quzey yoxdur. Azərbaycan var, ümumi Azərbaycan var. Sadəcə, belə deyək də, indi pərən-pərən olub, hərəsi bir tərəfə. Nəsə, bu indi söhbət arası söhbət eləyər, yəni icazə versəniz. Ona görə də mənlə sizin bu televiziya vasitəsilə bütün dünyada yaşayan bütün azərbaycanlılarımızı salamlayıram. Tez-tez baxsınlar bu gözəl verilişlərə, bu gözəl TV-yə, Günaz TV-yə. Dünyanın hər yerində yayınlanır, peyk vasitəsilə eşitdiyimə görə və gözəl mövzular toxunulur, gözəl mövzulara toxunulur və gözəl verilişlər olur. Uğurlar! Çox sağ olun bizi izlədiyiniz üçün. Siz necəsiniz, Vaqif müəllim? Çox sağ olun, təşəkkür edirəm. Əvvəla mən elə efir vasitəsi ilə gec də olsa, bütün həm Güney, həm Quzey Azərbaycanlıları, həm bütün dünya Azərbaycanlılarını keçmiş də olsa müstəqillik günü münasibəti ilə təbrik edirəm. Çünki bu müstəqillik bütün dünya Azərbaycanlıların müstəqilliyidir. Və mən çox şadam ki, siz bizi dəvət edənsiniz bu proqrama və biz təbii ki, izləyirik və istəyirəm ki, bütün dünya Azərbaycanlıları bunu izləsinlər. Çünki Azərbaycanın özünün həm daxili, həm xarici problemləri, yəni təkcə stol arxasında yox, bütün cəmiyyətdə bu problemlər həll olunur. Ona görə sizə təşəkkür edirəm. Biz təşəkkür edirik. Həqiqətən bizim üçün çox qürurludur sizlərlə. Yəni, biz hər zaman sizi uzaqdan izləmişik. Səhnələrdə, tam ekranların o tərəfində. Amma mən şəxsən çox qürurluyam sizlərlə qarşı-qarşı əyləşə bilmə şansı yaxalamışam. Çox sağ olun. İstəyirəm sizi özünüzü özünüzdən eşidək. Ətraflı özünüz haqqında məlumat verəsiniz. Böyüksən, buyur. Deməli, Respublikanın əməkdar artisti Vaqif Kərimov. Teatr sənəti elə bir sənətdir ki, teatr üçün gərək doğulasın. Yəni, elə belə haradansa göydən düşmə gəlib olun. Düzdür, elm oxumaq lazımdır indi, çünki müasir teatr terminləri var ki, təbii ki, bunları təhsildə qazana bilərsən. Amma nə qədər oxusan da, əgər özündə içində yoxdursa, bu, heç nədə alınmayacaq. Mən hələ uşaq idim, 8-də, 9-da oxuyurdum. Bir müəllimimiz var idi, bir gün mənə dəvət elədi ki, dərsdən sonra gələrsən kluba. Getdim kluba, gördüm dərnək, burada nəsə bir tamaşa hazır edirlər, Meştibat. Yox, Meştibat yox, üzr istəyirəm, Hacı Qara. Orada da bir Kərəməli obrazı var. Dedi ki, bax, mən İstəyirəm, sən bunu oynayasan. Və uşaqlıqdan bunu mənə təlqin elədi. Əslində isə mən heç düzünü desəm, aktor olmaq fikrim də yox idi. Biz üç dostuyduq. İstəyirdim ki, mən dənizçi olmaq istəyirdim. Amma gəldim, sənətlərimi götürmədilər. Çünki ora 8 illik sənət götürürdülər, amma məndə 10 illik sənət idi. Onu gördə götürmədilər. Həm də boyda balacı olub, arıq olub. Məcburiyyət qarşısında gəldim sənət sahəsinə. Əvvələr deməli Minyaçevir teatrında uzun müddət işləmişəm. Minyaçevir Dövlət Dram Teatrında.
demək olar ki, böyük rejissorlarla işləmişəm. Mərhum Resulkan Xalqarısı Zülfüqar Abbasovla işləmişəm. Vaqif Əsədovla rəhmətli Xalqarısı. Çox rejissorlarla işləmişəm Mingəçevir teatrında və 2004-cü ildə mən Akademik teatra dəvət aldım. Rəhmətli Əl Abbas Qədirov məni dəvət elədi və gəldim, necəsə deyim sizə, ümumi atmosferini gördüm, orada nəsə xoşuma gəlmədi. Və qayıtdım, getdim, Sumqayıt teatrının baş rejissoru Firidun Məhrəmi mənə zəng elədi ki, haradasan, dedim, bəs filan yerdə, dedi ki, gəl Sumqayıta, Sumqayıtda bir il işlədim. Sonra İrəvan teatrında tamaşa hazırlanırdı. Elçinin bir əsəri vardı. O tamaşaya məni dəvət elədilər. Firidun müəllim hazırlayırdı onu. Dəvət elədi ora və mən İrəvan teatrının müqavilə əsasında işləyirdim. Və bir ildən sonra gediş-gəliş, mən çünki şəhərdə yaşayırdım. Sumqayıta getmək, gəlmək biraz problemli olduğuna görə İrəvan teatrında işləyəsi oldum. Düz 2018-ci ilə qədər İrəvan teatrında işlədim. Teatrda demək olar ki, Əjdər mənim daha yaxşı bilərini, mən ümumiyyətlə teatrın repertuarı mənim çeynimdə idi. Həm yaradıcı tərəfdən, həm texniki tərəfdən, yəni əlimdən nə gəlirdi, hamısını eləyirdim. O səhnənin, aktor səhnənin tozunu udmalıdır. O tozu uda bilmirsə, o aktor aktor deyil. Mənim yadıma gəlir, hələ Mingəçevirdə işləyirdim. Akademik teatr Mingəçevirə qastrola gəlmişdi. Filarmoniyanın baş rejissoru var idi, Əsəd Cəfarov. Sonra Əli Zeynalov. Akademik teatrın aktörü, İsmail Osmanlı. Bunlar hər gün səhər-səhər saat 9-da görürdüm ki, gəldilər, girdilər teatra. Halbuki tamaşa axşamdı. Gəldilər, girdilər teatra və başladılar. Səhnədə bir fırlandılar, sonra düşdülər, getdilər. Bir dəfə mən maraqlandım, soruşdum, dedi ki, biz hər gün gəlib o səhnədə, o səhnənin tozunu udmasaq, biz dayana bilmərik. Boşuna deyilmiş söz deyil demək ki, həqiqətən mədəniyyət var işin içərisində. Sonra, nəsə, Bakıya gələndən sonra elə əyalət teatrlarından filmlərə dəvət almaq biraz çətindir. Amma Bakıya gələndən sonra filmlərə də dəvət aldım. Hətta bu yaxınlarda Rusiyadan mənə dəvət gəldi. Yaxşı bir film idi, terrorizmə qarşı bir film idi. Film həm Sankt-Peterburqda, Peterdə, Dağıstanında, bir də ki, Suriyada çəkildi. Film hətta festivallarda da yaxşı yer aldı və yeni bir filmə dəvət aldım, hansı ki, o bu yaxınlarda indi Sibirdə çəkilməlidir. Orada da dəvət almışam. Azərbaycanda isə öz studiyamızda, kino studiyamızda müəyyən filmlərə dəvət alırdım, seriallarda çəkilmişəm. Son filmimiz Vaqif Mustafayevin çəkdiyi Fəryad 2 filmi olub. Orada maraqlı bir epizodum var. Bu belə. Dinlə-dinlə mən doymuram. Necə də, yəni ömrünüz boyu necə dəyərli işlər görmüşsünüz. Yəni çox qürurlanıram həqiqətən sizlərlə tanış olduqca, sizin öz ağzınızdan eşidirəm ki, nələr eləmişsiniz Azərbaycan sənəti üçün, öz şəxsi yolunuzda etdikləriniz. Çox dəyərli işlərdir. Çox sağ olun. Əjdər müəllim, siz də nə işləyə özünüz haqqında? Vaqif müəllim ilə ətraflı danışdı ki, bu teatr günü haqqında mən o sahəyə biraz çalışacağım, az yer verim. No, təbii ki, də biz hamımız bu sənətə gələn insanlar, yəni həqiqi bu sənəti sevən insanlar, hamısı başlayırlar mədəniyyət evlərindən,
xalq teatrlarının, yəni biz hələ kənddə olan da tamaşalar oynayırdı, belə deyək də. Özə gözəl tamaşalar oynayırdıq. Və mən təbii ki, Qərbi Azərbaycandanam, Zəngibasar bölgəsindən. İravanla bizim rayon elə bir ki, yax, bitişiydi də, belə deyək də. Və həmin vaxtı bizim bir tamaşamız oldu, İsim Əlizadənin Gəl Qohum Olaq tamaşası, komediyası. Orada mən ədalət rolunu oynadım və teatrın rəhbərliyi o vaxtı dəvət olunmuşdu. Yəni orada adamlar gəlib baxmışlar, çox bəyənmişdilər. Elə oldu ki, mən orta məktəbi qutaran kimi bir 7-8 ay İravan teatrına məni götürdülər, cavan aktor kimi və çalışmağa. Sonradan həmin dövrlərdə, deməli, Hərştad birinci il idi, Hidayət müəllim. Həmin vaxtı Hidayət Orucov teatrın direktoru idi. Yəni teatrda cavan kadr demək olar ki yox idi. Yəni mən yaşda yox idi. Hamısı orta yaşlı və daha yuxarı. Bizi deməli bir 6 nəfər, biri rejissor, rejissorluq fakültəsi üzrə 5 nəfər də aktor kimi göndərdilər Bakıya ki oxuyaq, belə deyək, artıq bu sənətin sirlərinə daha yaxından yiyələnə və savadlı kadr kimi, ali savadlı bir kadr kimi, aktor kimi qayda İravan teatrında işləyək. Və elə oldu ki, 88-də mən institutu bitirəndə artıq bu məlum hadisələr başlamışdı, proseslər başlamışdı və Qərbi Azərbaycandan bütün azərbaycanlıları yavaş-yavaş, həmin ərəfədə biraz mədəni, sonradan uca 89-da çox kobud, işgəncələr halında bütün soydaşlarımızı ermənilər güclə. Nəsə də öndə orada çox ölümlər oldu, itimlər oldu, nəsə qovdular hamını Qərbi Azərbaycandan. Eləcə də İravan teatrını bağladılar, deportasiya elədilər. İravan teatrı dağıldı demək olar ki, aktorlar da hərəsi bir tərəfə. Daha doğrusu, özür istəyirəm, daha doğrusu qastrolu gəlib Azərbaycana geri qayıda bilmədi artıq. Bu hadisə başlamışdı da, belə deyək də. Ondan sonra biz, mən də onda institutu qutarmış cavan bir aktor kimi bilmirdim hara gedim də. Daha doğrusu bilirdim, həmin dövrdə mən bunu mütləq vurğulayacağım, nazirliyə getdim. Çünki institutdan mənim diplomu vermirdilər ki, biraz gözlə, səbirli ol ilə. Mən də İravana qayıtmaq istəyirdim. O vaxt da Zakir Bağırov idi. Çox gözəl insan idi. Bu sənətdə olan insanlar hamısı bilirlər ki, çox gözəl insan. Nazir olmağına baxma, çox sadə bir insan idi. Da indiki kimi qəbuluna yazılmaq, nə bilim, aylarla, nə bilim, zəng eləmək, qapılar döymək, elə şey yox idi. Mən tələbə idim, cavan olan idim, getdim nazirliyə ilə birbaşa katibəsinə dedim ki, bəs cənab nazirlə görüşmək istəyirəm. Bu da zəng elədi ki, bəs burada bir tələbə var. Sizlə görüşməksə, gəlsin. Girdim içəri, elə qəşə qarşıladı, üzbəzi oturdu, nə olub? Dedim, bəs mənim diplomu verim nədə, cənab nədə, mən İravana qayıtmaq istəyirəm axı. Orada da bu hadisələr, məlumatlar gəlirdi, mən də istəyirdim o proseslərin içində olum. Yəni, hər halda dəstək olum insanlara. Belə baxdı üzmə, dedi, oğlum, mən səndə bu vətənpərvəri hissini çox yüksək qiymətləndirəm, amma elə şeylər var ki, sən bilmirsən, biraz da səbirli ol. Hətta məni Akademik Milli Dram Teatrı göndərmək istəyirdi ki, istəyirsən göndərim, ged orada işləyirlər. Dedim, yox, mən İravan Teatrında işləmək istəyirəm. Dedi, İravan Teatrı yoxdur. Biraz səbirli ol, görək nə olur. Nəsə, elə oldu ki, belə deyək də, artıq 89-cu ildə İndi artıq Vidadi Əliyev Azərbaycanımızın xalq artisti, Elmira İsmailova Azərbaycanımızın xalq artisti, çox gözəl, talantlı insanlar, aktorlar, aktrisalar. Yəni İravan teatrının özəkləri və mən də cavan olan bunların yanında biz düşdük qapılara ora-bura və nəhayət ki, Allah rəhmət eləsin, Həsən Turabova Akademik Milli Dram Teatrının o vaxtı bədir rəhbəri idi. Bizə çox dəstək oldu, kömək oldu və biz İravan teatrını burada artıq Akademik Milli Dram Teatrının nəzdində teatr studiya kimi bərpa elədik və bizi Xırdalanda mədəniyyət evi var, böyük bir mədəniyyət evi orada yerləşdirdilər, müvəqqəti ki, orada məşq eləyək, tamaşalarımız yəni orada göstərək, indi qastrolu öz yerində və biz belə fəaliyyətə başladıq və o məqama kimi ki, belə deyək, ulu öndər xalqın istəyi ilə, tələbi ilə hakimiyyətə gələndən sonra 94-də artıq İravan Teatrına dövlət statusu verdi. Ki, bu teatr dövlət statusu almalıdır və neçə ki, Azərbaycan var, bu teatr yaşamalıdır. Çünki belə bir, o vaxtı bir terminlə işlətdi ki, deyir, biz hər şeyi tez unuturuq. Yəni, ermənilərin bizim başımıza gətirdiyi bu faciələri, bu zülümləri tez unuturuq. Sabah bir şey olsa, barışacaq belə də
Ama bu İrəvan teatrı o tarixi bizə qoymayacaq unutturmağa. Sabah sən uşağından və yaxud da nəvənlə şəhərdən gedəndə, məsələn şəhərdə gəzəndə birdən o gözü uşağın sataşanda ki o lövhəyə ki İrəvan teatrı soruşacaq. Niyə İrəvan teatrı? Bu erməni teatrıdır. Deyəcəksən yox. Və sənin tarix yadva düşəcək və uşağa nəvənə, nəticənə kim olur olsun. Yəni o gənclərə sən o tarixi danışacaqsan ki İrəvan da əzəli bizim olub. Ümumiyyətlə o bölgə, Qərbi Azərbaycan ümumiyyətlə bizim olubdur və nə vaxt lan vaxt ermənilər zülüm verərək insanları oradan qovublar, təmizləyiblər, etnik təmizləmə apardılar, bütün türklər, Azərbaycanlılar belə deyək də orada bir nəfər qoymurlar. Yəni bu tarix yadva düşəcək danışacaqsan və çox təəssüflər olsun ki belə deyək də İndi yenə deyəm, təbii ki hər şey rəhbərlikdən asılı idi. Həmin dövrdə İrəvan teatrı şəhərin mərkəzində olmalıdır. Mən şəxsən bu mənim öz şəxsi fikrimdir və mən həmişə bunu demişəm. Yəni intervyu verəndə də saytlara, televiziyada bir iki dəfə demişəm ki, bu şəhərin mərkəzində olmalıdır. Adına görə, şəxsən adına görə bu şəhərin mərkəzində olmalıdır. Amma bilirsən bizdə belə deyək o mədəniyyət sahəsində indi bilmirəm, indi yaxşıdır, amma o vaxtı çox belə aidiyyət olmayan insanlar işləyirdi. Bəlkə də belə də bizim mədəniyyətin, dövlətin düşmənləri işləyirdi. Ona görə də sən yavaş-yavaş şəhərdən uzaqlaşdırdılar. İndi Məhəmməd Əmin Rəsulzadə qəsəbəsi deyirlər, əvvəllər Kirov qəsəbəsi deyirlər. Orada Binəqədi, Binəqədi hə qəsəbənin içində kənd belə heç ümumiyyətlə teatra aidiyyət olmayan bir yerdə verdilər. O vaxtı neftçilərin mədəniyyət evi vardı. Möhtəşəm bir bina idi. Verdilər oranı. Sonra da o pis günə qaldı, indi tikiblər, qəşəyə güzəldirlər, amma ora teatr yeri deyil. İrəvan teatrının yeri şəhərin mərkəzində olmalıydı və onun qabağından böyük bir lövfə asılmalıydı. O lövfədə yazılmalıydı İrəvan teatrının tarixi, oradan ermənilər bunu necə qov, həm Azərbaycan, həm Rus, həm İngiliz dilindəki bunu turistlər də görsün, oxusun və hətta məndən olsa, yəni deyəndə mən kiməm ki, mən adi bir aktoram da belə götürəndə, o teatrın qabağında İrəvan xanı, Hüseynqulu xanın heykəli qoyulmalı idi. Çünki, belə deyək, bu sözlə deyəcəm mütləq, bax, Şeyx Şamil 20 il ruslara qarşı mübarizə aparıb. Və tarixə də düşüb, elə ruslar özləri də bunu təsdiq edir, onların da öz tarixində var. Yəni, bütün dünya Şeyx Şamil tanıyırlar, adına küçə də var, yəni çox hörmətlə, amma heç kim bilmir ki, İrəvan xanı, Hüseynqulu xanı 28 il ruslara qarşı mübarizə aparıb. 28 il ruslara qarşı mübarizə aparan bir xan, Azərbaycanın belə deyək də xanı, qeyrətli bir oğlu, vətənpərvər oğlu, heç yerdə, heç tarixdə də bəlkə adı yoxdur, bilmirəm, bəlkə var, mən bilmirəm. Bu dəqiqə çıx şəhərə, Şeyx Şamil də hamı tanıyacaq. Amma Hüseynqulu xan deyək, heç kim bilməyəcək, heç bilməyəcək ki, o İrəvan xan olub. Propaganda lazımdır. Və belə deyək də o təbii ki bu İrəvan qalası vardı. İndi orada əsər əlamət yoxdur. İrəvan qalasının da böyründən Zəngi çayı deyirdilər. Zəngibasar Ulxanlı malı bizim yəni rayon ermənilər sonra adını dəyişdi, qoydu Masis elədilər. Yəni bütün toponimləri ermənilər adları dəyişdilər. Hələ biz orada yaşaya-yaşaya Sovet dövründə və o çayın da adını elədilər Razdan çayı. Yəni belə olub və gəldi, burada artıq bərpa olduq. Təbii ki artıq dövlət teatrı çox uğurlu tamaşalarımız oldu. 94-cü ildə Ulu Öndər Heydər Əliyev çox siyasi bir gediş elədi. Yəni İrəvan teatrının yenidən dövlət statusu almağında 94-cü ildə qərar verildi. Və çox üzr istəyirəm, ulu öndərimiz çox uzaq görən bir insan idi. Yəni siyasi gedişdi o. O dünyanın, ona görə dünyanın bir nömrəli şəxsiyyəti, siyasətçisi 20-30 il qabağı yox, tarixi fikirləşir, gələcəyi fikirləşir. Burada bir şey vardı da, belə götürək, indiki Xankəndində erməni teatrı var idi və bu erməni teatrı köçdü. Müharibə gedirdi, köçdü İrəvana və orada onlar bərpa yox, fəaliyyətini başladılar. Amma İrəvan teatrı
89'da, 88'de oradan deportasiya olunub gəlib burada 94-cü ilə qədər. Niyə bərpa olunmasın? Əlbəttə. Bax, Ulu Öndər Heydər Əliyevin belə böyük siyasi gedişi və sonra ölkə prezidenti İlham Əliyev sərəncam verdi, Nazirlik Kabinetinin sərəncamı ilə təbii ki, İrəvan Teatrına bina verildi. İndiki keçmiş Nərmanov Kino Teatrı, Nərmanov metrosunun yanında bina verildi. Bir ay demək olar ki, biz o binada oturduk. Nərmanov Kino Teatrını verdilər İrəvan Teatrı. Bəli. Amma sonra, bir aydan sonra nəsə o ləğv olundu, köçürdülər indiki bax, bu bina qədər ayağına. Yəni, ticarət mərkəzi, heç olmasa oran mərkəz idi. Əlbəttə mərkəz metronun yanı idi və insanların gür olan yeri idi və yenə deyirəm, genişliyi idi. Orada mən deyənləri o lövfə də vurula bilərdi, heykəl də qoyula bilərdi və cəmaat da onu görəcəkdi. Məlumatı olmayan belə görüncə rəğbət bəsləyib ən azından fikir olacaq. Bəli, ən azından o biləcəkdi ki, nədir, nədir. Bizim bir ağrılı hissəmizdən biri də Güney Azərbaycanımızdır. Güney Azərbaycanda ana dili problemi, öz ana dilimizdə teatrların çox, necə deyim, baskı altında belə onlar inkişaf elətdirirlər öz teatrlarımızı. Biraz siz öz sahəmizdən mi olsun, dil sahəsindən mi olsun, Güney Azərbaycanla bağlı fikirlərinizi almaq istəyirəm. Siz, mən bir şey deyim sizə, bayaqda qeyd eləmədim bunu. Mən, əslində, mən Qərbi Azərbaycandan da öyle, mən Azərbaycanlıyam, özüm Qaxrayanlanam. Amma Azərbaycanlıyam bayaq dediyim ki, mən həm də 1-ci Qarabağ müharibəsinin qazısıyam. 93-cü ildən 95-ci ilə qədər mən Qarabağ müharibəsində olmuşam. Bugün təbii ki, Güney Azərbaycan, Cənubi Azərbaycanda bizim vətəndaşlarımızın orada baskılara səbəb qalması və bayaq siz özünüz qeyd elədiniz ki, ağır da olsa öz mədəniyyətini, incisənətini, təhsilini ağır da olsa çətin şəraitdə davam edirlər. Amma biz, təbii biz istəyərdik ki, onlar o çətinliklərdən daha böyük inkişafa doğru geçsinlər. Bu bizim arzumuzdur və inanıram ki, orada gedən o hərəkat, o qüvvə bunu gələcəkdə bizə bəxş edəcək, həmin o dediyimiz o inkişafı. Belə gəlsə çətin. İnşallah. Çox vaxtında verilmiş sualdır. Çünki hal-hazırda biz hamımız xəbərlərdən, internet səhifələrini izləyirik, Güney Azərbaycanda, Cənubi Azərbaycanda nələr baş verir. Bilirsiniz, çox ağırlı bir mövzudur. Öz vətənində, öz torpağında vətənsiz olmaq, torpaqsız olmaq. Öz vətənində, öz torpağında Azərbaycan dilində danışa bilməyəsən. Öz vətənində, öz torpağında sənin televiziyan olmasın. Sənin hüquqların olmasın. Bilirsiniz, sadalamaq çoxdur. Erməni 60 mindir orada. Olsun 70 min, olsun 100 min. Öz dili var, məktəbi var, özünün nə bilim, mədəniyyət ocağı var, televiziyası var, yazısı, hər şey, qəzeti var. 35 milyonluq, hələ bəlkə də çoxdur, indi biz 35 deyirik. 35 milyonluq Azərbaycanlının heç bir hüququ yoxdur orada. Dili yoxdur. Amma o insanlar böyük insanlardır ki, bütün bu hədələrə, bütün bu qadağalara baxmayaraq, bütün bu təhdidlərə baxmayaraq, öz dillərini qoruyub saxlayırlar, öz mədəniyyətlərini qoruyub saxlayırlar. Mən internet səhifələrində Cənubi Azərbaycandan kimisə istər, ən çox bir uşaq var, onu görürəm, şehir deyir, bir qadın var, belə də insanlar var ki, görürəm, necə Azərbaycanca danışırlar, öz ürək sözlərini deyirlər, şehir deyirlər, öz arzularını deyirlər, məni qəhər boğur, Allahın da olsun qəhər boğur. Çünki, axı, niyə? İran adlı dövlət olmuyubdur, Azərbaycan olubdur. Və
tarix boyda İrana rəhbərlik eləyən, yəni Şah o vaxtlar hamısı Azərbaycanda olubdu da. Şah İsmail olsun, Nadir Şah olsun, Qacar olsun, yəni indi bəlkə də ondan qabaq da olub, sonra da olubdu. Yəni hamısı Azərbaycanda olubdu. Və nədən belə oldu, nədən indi Farslar, belə deyək də, gəldi orada başladı hakimiyyətdə, orada Azərbaycanlıları sıxışdırmağa, Azərbaycanlılar bütün qadağaları təbii ki onlar eləyiblər. Çünki bilirlər ki, Azərbaycana məsələn biraz belə deyək də, imkan versələr, Azərbaycan inkişaf edəcəkdir. Azərbaycanlılar orada çox savadlı, çox vətənpərvər, çox işgüzar insanlardır. Genimizdə var, değil Təbii ki, yəni deyirəm, bütün bunlara biraz bunu siyasətçilər daha çox şərh eləyə bilər ki, nədən, necə olur. Təbii, Gürcüstan müqaviləsi bağlanandan sonra ikiyə bölündü. Bilənlər bilir, bilməyənlər üçün belə deyək də, sadəcə qısaca bir şey deyim. Təkrar olsun. İkiyə bölündü. Çox hissə qaldı o tərəfdə, az bir hissə qaldı o vaxtda Çar Rusiyasının tərkibində, yəni bu bir tərəfdə. O vaxtda biz müstəqil deyildik ki. Yeganə dövlət ki, öz torpaqları ilə dörd tərəfdən sərhəddəyik. Dərbənd dərdimiz, Borçalı dərdimiz, İrəvan dərdimiz, Cənubi Azərbaycan dərdimiz. Hamısı bizim torpaqlar olurdu. Dörd tərəfdən öz torpaqlarımızla sərhəddəyik. Və mən ümid edirəm ki, inşallah necə ki biz 20% ki torpaqlarımız Qarabağda işğal olunmuşdu. Şəxsən mən inanmırdım ki, biz onu nə vaxtsa ala biləcəyik. Mən hətta öz övladlarıma deyirdim ki, bu günü mən görməyəcəm, amma siz görərsiniz inşallah. Amma görürsünüz, dünya dəyişdi, həyat dəyişdi. 44 günə igid əskərlərimiz, ordumuz, təbii ki, Ali Başkomandan olmaqla, onun göstərişi ilə 44 günə aldıq Qarabağı. Və mən ümid edirəm ki, inşallah, onu da deyim ki, Türkmənçay müqaviləsinin vaxtı bitib, çoxdan bitibdir. Yəni o müqavilə qüvvədən düşübdür. Biz tam ixtiyarımız var ki, öz torpaqlarımızı geri qaytaraq alaq. Yəni buna hüquqi cəhətdən də ixtiyarımız var, mənəvi cəhətdən də ixtiyarımız var. Hələ yenə deyirəm, indi hal-hazırda Rusiya Ukraynanı müharibə edir və Rusiyanın prezidenti bilə Putin dəfələrlə dillə deyib ki, Ukrayna ərazisi olmayıbdır. Onlar hamısı Rusun, Rusi onların torpağı olubdur və biz öz qədimi torpaqlarımızı geri qaytarır. Biz niyə qaytarmayaq Qərbi Azərbaycanı? Qərbi Azərbaycan dönənə kimi bizim idi də. Bolşeviklər hakimiyyətə gələndən sonra verdilər. Yəni, Bolşeviklərdən qabaq, belə deyək, hələ Azərbaycan Demokratik Respublikası qurulanda Qafqaz Seymindən ki, Gürcülər ayrılıb çıxandan sonra, öz dövlətini yaradandan sonra Azərbaycan da ayrıldı. Ermənilər nədənsə, təbii ki, o torpaqlar bizim olduğuna görə Azərbaycana müraciət edilər ki, bizə torpaq verin, biz də öz dövlətimizi yaradaq. Yəni onlara bir balaca indi Esmaqzin deyirlər onlar. Orada bir tayfa toplum halında yerləşmişdilər. Oranı verdilər İravan qarşıq ermənilərə ki, orada bunlar yerləşsin, öz dövlətini yaratsın. Həmin dövrdə Zəngəzur, Göyçə, Mahlı, Dərəli hamısı bizim idi. Yəni mən çox dərinə getməyim. Yavaş-yavaş tədricən Bolşeviklər hakimiyyətə gələndən sonra, çünki hakimiyyətdə ermənilər çox idi. Ermənilər də hər yerdə öz istəklərini yeridirdilər və xristian olduqlarına görə də Ruslar da, bütün o güz dövlətləri də onları dəstəkləyirdi. Və yavaş-yavaş hamısı təbdin aldılar, aldı yavaş-yavaş Zəngəzuru da. Və indi biz niyə Zəngəzuru almayaq? Zəngəzuru nədir ki? Laçından baxanda 25 km Naxçıvan görsənir. Vallahi indi 44 günə biz bu boyda torpağı aldıqsa, oranı bir 2-3 gün alarıq. İnşallah o onun da bir zamanı var, yəqin ki, siyasi bir proses var ki, biz onu zamanı gözləyəcək. Zamanı gözləyəcək, gec olacaqdır. Amma biz İndi 30 il gözlədik, 30 ildən sonra nailə. Biz Cənubi Azərbaycanı ala bilmirik. Çünki Cənubi Azərbaycan belə deyək, biraz çox qəliz siyasi cəhətdən qəliz bir məsələdir, qəliz bir mövzudur. Yəni o artıq siyasətçilərin və dövlət başçılarının işidir. Amma biz istəyirik Cənubi Azərbaycandakı qardaşlarımıza ən azından özlərinin dili olsun, məktəbi olsun, televiziyası olsun, rahat danışa bilsinlər, teatrlar olsun, mədəniyyət ocaqları olsun. Axı niyə olmasın? Cənab Prezidentimiz də vurğuladı ki, biz sizin arxanızdayıq, 35 milyon əhalimizə səsləndik və biz ümid edirik ki, bu yolda gedən proseslər tezliklə öz nəticəsini verəcək. Mərhələ mərhələ. Bəli, bəli. Yəni səbirli olmaqdan başqa çarəmiz yoxdur. Biz çünki vətəndaş olaraq baxırıq məsələyə. Bir də bunun siyasi baxışı var. Siyasi gedən proseslər var ki, biz içində deyilik deyə biz oturub gözləyirik. Bilirsiniz, bizim torpaqlarımız 30 ildən sonraki bu alınanda bu 15-20 il bundan qabaq çoxları həm müxalifət, müəyyən qüvvələr baskı eləyirdilər ki, bəs niyə hücum eləyib torpaqlarımızı almırıq? Amma cənab prezident həmişə deyirdi ki, hər şeyin vaxtı var. Düzdür. Və
Ve onun vaxtı geldi, çatdı. 44 günə torpaqlarımız azad oldu. Yani bu da mərhələ mərhələ, bu siyasi bir işdir. Yani bu, biz buna qarışa bilmərik. Mərhələ mərhələ. Ama bayaq dediyiniz kimi, prezident özü də qeyd edib, biz sizin arxanızdayıq və bu təbii ki olacaq. Naxçıvan Azərbaycandan niyə aralı düşməlidir? Zəngəzur, yəni deyirəm, bizim torpağımız olubdur da. Niyə bizim olmasın? Niyə biz oradan rahat, quru yolla belə deyək, Naxçıvana getməyək, Türkiyəyə getməyək? Niyə getməyək? Hamısı zamanla olacaq. Niyə erməni hər dəfə öz istəyini yer edə bilir? Biz də erməni qeyri-qanunu işğal elədi. Valla mən yenə deyim, baxışı mən prezident deyiləm da, belə deyək, səlahiyyətim yoxdur da. İşğal elədi 20 il, 30 il, 30 il 20% torpaqlarımızı işğal elədi. Heç kim bilmiyor, heç nə demirdi. Heç elə bir belə bir şey olmayıb da. Amma Rusiya, Ukrayna hücum edib, bütün dünya Rusiyanın əleyhinə qalxıbdı. O vaxt erməni bizim torpağı işğal eləmişlər. Niyə qalxmırdı? Niyə heç birinin səsi çıxmırdı? İndi biz də acığa, Zəngəzuru alaq. Qoy təzə 30 ildə olar, geçsin, hamı yalvarsınlar ki, Azərbaycan bizim torpaqları alıb. Amma əslində biz də sübut eləyəcək, biz dokumentə, onlar heç nə sübut eləyə bilmir, amma biz sənədlərlə sübut eləyə biləcəkdir ki, bu bizim torpaqlardır və almışıq. İnşallah. Mən istəyirəm bilim ki, sizin bundan sonraki proyektləriniz nədir? Aktorun peşəsi nədir? Aktorun peşəsi tamaşa oynamaq, aktorun peşəsi filmə çəkilmək. Səhnədə olmaq. Bəli. Bugün mən təbii ki, belə dayana bilməzdim, ona görə də özəl teatrın birində çalışıram, səhnə teatrı. Bu yaxınlarda indi biz Laçına səfər eləməliyik, orada sarı aşıq, bilirsiniz ki, Laçın zonasının olub və orada sarı aşıq haqqında sarı aşıq dastanı belə bir mövzuda tamaşa hazırlanır və biz Laçında onların sifarişi ilə o tamaşa bu yaxınlarda oynanılmalıdır. Payızda Sibirdə bir filmə dəvət almışam. O da Sankt-Peterburq film studiyasının dəvətidir. Bax, budur. Aktorun işi bayaq dediyim kimi səhnə və ekran. Mən də isə biraz başqa cürdür. Yəni, mən işləmirəm hələ ki, belə deyək də, 6 ildə artıq işsizəm. Qeyri-qanunu belə deyək də, işdən çıxarılmışam, hüquqlarım tapdalanıbdır və nazirliyə müraciət eləmişəm. Elə deyirlər, biraz səbirli ol, biraz döz, biraz döz. Yəni, teatrda hələ ki, belə deyək də, işləyə bilmirəm. Amma kino, serialdır, reklamdır, belə deyək də, bu sahədə tədbirlərdir, fəaliyyətimi davam etdirirəm. Yəni, yaradıcılıqla məşğul oluram. Hələ ki, yaradıcılıqla məşğulam. İnşallah görək də, indi təzə nazirimiz gəlibdir, doğrudan əvvəlkilərə baxanda əvvəlkilər belə də. Amma bu indi gələn komanda mədəniyyəti sevən, teatrı sevən, kinonu sevən və ən əsası bu sahənin bilgiciləridir. Cənab nazirimiz də, Adil Kərimli cənabları da düzdür, Heydər Əliyev mərkəzində işləsə də bu mədəniyyət sahəsinə baxıbdır. Böyük tədbirlərin, layihələrin rəhbəri olubdur. Və çox gözəl bələddir və inşallah mən inanıram ki, yaxın zamanla da həm mən işlə təmin olunacam, teatrlarda ümumiyyətlə çox eşitdiyimə görə güclü islahatlar gedəcəkdir və teatrlara doğrudan da talantlı aktyor, aktrisalar, rejissorlar cəlb olunacaqdır. Cavan bütün o qoca qurtlar deyəndə o 20-30 il, 25 il teatrda o kreslo yapışıb oturublara, onlar hamısı eşitdiyimə görə gedəcəkdir və getməlidirlər də. Cavan, yaradıcı insanlar gəlməlidir ki, Azərbaycan mədəniyyətini nəinki Azərbaycanda, hətta Azərbaycanın hüdudlarından kənarda da təbliğ eləmək və onun üçün də, yəni deyirəm, yeni bir nəfəs olmalıdır. Bu bir çırkıldır da, Əjdər Bərbi. Yəni, biri gedəcək, biri gələcək və yeniliklər olacaq və mütləki yaxşıya doğru olacaq bu zamanla. Biz də, Düşən xanım, biz də istəyirik ki, yaxşıya doğru olsun. Əgər, belə deyək də, bunu əlinin papağını vəlinin başına, vəlinin papağını əlinin başına, belə deyirlər də ilə arasında. Əgər qoyacaqsınızsa, onu da eləməyin bu islahatı. Əgər eləyirsinizsə, bu köylü olmalıdır. Əgər 20 il, 30 il, 25 il, nə biləm, o direktorlar ki, oturublar ki, o kresoda, əgər bir şey eləməyiblərsə, bu mədəniyyətin inkişafı üçün, bu mədəniyyətin dünyaya tanıtması üçün heç nə eləməyiblərsə, indi yəni
təzə nazirə özlərini göstərmək üçün nəsə oyan buyan bir bunun nəsə düzəlir? Yox. Onlar hamısı getməlidir. Bəlkə cavan gənclər gəlməlidir. Talantlı rejissorlar, talantlı aktyorlar, aktrisalar gəlməlidir. Olacaq. Əzər bəy, olacaq. Çünki dediniz ki, mədəniyyət sahəsində də artıq yeniliklər baş verir və mütləqdir ki, layiq olan yer, o daşlar öz yerinə oturacaq yavaş-yavaş. İnşallah. Biz verilişimizi yekunlaşdırmaq məcburiyyətində, yoxsa sizinlə söhbətə doymaq mümkün deyil. Mən bugün doğrudan çox qürurlandım. Sizlərlə yaxından tanış oldum. Ekranların başında əyləşən izləyicilərimiz də məndən razıdırlar. Çox sağ olun, zaman ayırdınız, gəldiniz. Yəni, çox sevindik biz həqiqətən. Günas TV ailəsi olaraq. Siz sağ olun ki, bizi dəvət elədiniz, bizə bu şərəfi verdiniz. Və biz də buradan həmi ürək sözlərimizi dedik, həmi mədəniyyətimizin, incəsənətimizin bəzi sahələrinə toxunduq. Ən əsası isə, yenə deyirəm, bu bütün dünya baxır Günas TV-yə və bizim yaralı yerimiz olan, ən yaralı yerimiz olan Cənubi Azərbaycan məsələsinə toxunduq. Toxunmaq deyəndə, yenə deyirəm, biz toxunub neyini bilərik? Biz sadəcə deyirik ki, belə olmalıdır. Yəni, orada ən azından biz o torpaqlara nə geri ala bilirik, nə orada müstəqilliyimizi bərpa eləyə bilirik, nə orada belə deyək, hakimiyyətimizi bərpa eləyə bilirik. Ən azından orada yaşayan bizim soydaşlarımız zülm çəkməsin, həbslər olunmasın. İndi sizin xəbəriniz bəlkə var, yoxdur. Orada artıq azərbaycanlılar ki, var ki, o fəallar ki, orada bu hadisələrdə, onların hamısı edam eləyirlər. Heç bir, sən bu dünyada görünməyən bir şeydir, edam, yəni olmasın, yəni orada azərbaycanlıların lideri olmasın, Azərbaycan hüquqlarını deyən insanlar olmasın. Əgər Fars rejimi, Molla rejimi deyirsə, qatı qaradır, hamısı deyilsin, hə qaradır və hamı da bununla barışsın ki, yəni bax görürsünüz, sizin heç bir köməkiniz yoxdur, heç bir yerdən sizə heç bir yerdən kömək eləməyəcəklər və biz deyəni eləyin. Ona görə də bütün dünya, dünya Azərbaycanlı, dünya türkləri, oradakı soydaşlarımıza dəstək olmalıdır. O yardım eləməlidir, kömək eləməlidir. Onlar hiss eləməlidir ki, onlar tək deyil. Bax, bunu hiss eləməlidir. Ölsələr də, onlar ölümdən qorxmurlar, ha. Ölümdən qorxmurlar. Dar ağacdan asırlar, yenə deyir, yaşasın Azərbaycan deyir. Düzdür. Ölümdən qorxmurlar, sadəcə olaraq sən bir dəstək olmalıdır kənardan onlara. Dediniz ki, bayaq dediniz ki, biz neyə bilirik? Biz də buradan haqq səsimizi, dünya ki, bizi izləyir, biz də haqq səsimizi bu şəkildə çatdıra bilirik. Çünki sənətin silahı nədir? Söz. Yəni, biz də ancaq bu şəkildə səsimizi çatdıra bilirik. Çox arzulurəm ki, onların orada məktəb olsun, öz dillərində rahat danışa bilsinlər. Yəni, o, yenə deyirəm, məndən də gözəl bir Fars rejiminin birinci məqsəd odur ki, Azərbaycan o Çingiz Aytmatovun Əsrə bərabər gün əsərini oxumuşsunuz da, orada bir fraza var. İnsanları manqurtlaşdırmaq. Nə deməkdir? O vaxt deməkdir, günün altında səhrədə qoyun dərsini keçirdilər başına, nəsə də qısaca, bu adam öz əslini, kökünü unudurdu, öz dilini unudurdu. Yəni, onu kim, misal, deyək, manqol saxlayırsa, o manqola xidmət edirdi. Amma onu Azərbaycanlara eləyə bilmək. İndi oradakı Azərbaycana bunların əsas məsələdir ki, bunlar dilini, mədəniyyətini, yavaş-yavaş, tədricə unuttursunlar. Bu mümkün olmadı. 200 ildir bu mümkün olmur. Hələ də Azərbaycan ilə... Belə deyirsə, biraz da belə davam eləsək. Və bizim bayrağımız altında birləşmək üçün də can atır. 35 milyon. Biz onlarla da fəxr eləyirik. Arxalarında dayanmışıq biz hər zaman. Bütün soydaşlarımıza, dünya Azərbaycanlılarına mən buradan salamlayıram. Və səbirli olsunlar. Hər şey yaxşı olacaq. İnşallah. Belə dəyərli dostlar, bugünlük də verilişimizin sonuna gəldik. Çox maraqlı mövzumuz müzakirə olunurdu, amma çox heyflər olsun ki, zamanımız az idi. Biz sizinlə sabah yenə eyni saatdə qarşılaşacaq. Bizi izləməyə davam edin. Günas TV-də olun, özünüzü qoruyun. Hələlik.